Bakı Metropolitenin rəhbərliyi qurumda tikinti sektorunda fəaliyyət göstərən və xidməti müqavilələri bitmiş bir qrup şəxslə görüşüb. Qeyd edək ki, Bakı Metropoliteninin bir qrup əməkdaşı xidməti müqavilələri bitməsi və qurumdakı işlərdən çıxarıldığı üçün narazılıqlar edirdilər. Onlar belə deyək, gəlmişlər, dəvət olunmuşlar metropoliten idarəsinə. Bu bir metropolitendə tikinti sahəsində çalışan işçilərdir. Onlar belə deməli metropoliten rəhbər strukturunun rəhbərləri ilə görüş keçirilib. İnsan resursları xidmət departamentinin rəisi, maliyyə departamentinin rəisi, insan resursları şöbəsinin rəisi, hüquq şöbəsinin rəisi, eyni zamanda həmin tikinti departamentinin rəisi və onların əksəriyyətinin aid olduğu struktur vahidinin rəhbəri və bütün bunlarla yanaşı Metropoliten İşçilər Həmkarlar İttifaqının rəhbəri və təbii ki, Metropoliten Mətbuat Xidməti İctimai Əlaqələr Şöbəsinin rəisi olmaqla geniş görüş keçirilib. 16 nəfər olub. Həmin görüşdə hər birisi ilə ayrı-ayrılıqda fikirlər, suallar cavablandırılıb, ətraflı müzakirələr aparılıb. Metropolitenin imkanları, maliyyə imkanları daxilində onlara hazırda vakant yerlərlə bağlı istismar sahəsində işlər təklif olunub. Nəsə qeyd edim ki, buna qədər də bu işlər təklif olunub. Yəni, bir iş növbədə təbii ki, tikinti sahəsində olan və tikinti həcminin nə asılı olaraq həm işdən ixtisara düşən və yaxud müqavilə müddət başa çatan işçilərə təklif olunurdu. Müxtəlif işlər, yəni bu onların müəyyən narazılıqları, səbəbləri, araşdırmaq istədiyi məsələlər var idi. Bütün bunlar hamısı dinlənildi, suallar cavablandırıldı və 16 nəfərdən 12 nəfərin dərhal işə qəbulla bağlı istismar sahəsində müxtəlif strukturlarda onların belə deyək, peşəsi, biliyi, ixtisası, bacarığı nəzərə alınmaqla 12 nəfərin ərizəsi qəbul olunub, bir nəfər sabah keçiriləcək kadr komissiyasına dəvət olunub, çünki o işini dəyişəcək, ona görə mütləq kadr komissiyasında olmalıdır. Bir nəfər ərizə ilə müraciət edib qəbul üçün, buna qədər daha doğrusu müraciət eləmişsə, sadəcə olaraq orada əlaqə vasitəsi, hansı telefon nömrəsini və yaxud da başqa bir e-mail, hər hansısa bir vasitə qoyulmamışdı, ona görə əlaqə saxlamaq mümkün olmamışdı. Yəni o da araşdırıldı, yəni o da qeyd oldu, qəbula yazıldı. İki nəfər isə öz belə deyək, fikirləşmək üçün və öz fikrini bildirmək üçün sonra müraciət edəcək. Yəni bu da onların belə deyək, hüququ kimi təliklə vaxt qəbul olunacaq fikirləri, dinlənəcək sualları, maraqlandıran məsələlərin hamısını cavab edəcək.